mitingə gelmiştim. Etiraz eləməyə. Nəyə etiraz edirdim? İnsan kimi yaşamaq istəyirik. Qul kimi yox. Adam kimi yaşamaq istəyirik. Haqqımızı tələb eləməyə gedmişdim. Gestapo. Faşistlər. Faşist kimi işgəncə verirdilər vətəndaşlara, millətə. Əllərimi arxadan qandallayıblar. Ağzımı skoçlayıblar. İşgəncə veriblər. Polis bölməsinin özündə? Nəsimi rayon upravlensində. İdarənin özündə? Bəli. Ətrafçınızla danışa bilərsiniz? Söyürdülər, təhqiləyirdilər. Təpiləyirdilər yerdə. Yumruqla başıma, təpiklə başıma. Qabırğalarımı hamısını. Əziblər qabırğalarımı, ayaqlarım. İnsanlığa yalaşmayan işgəncə verirlər, təhqir edirlər, alçaldırlar, diz istə adamı, üzü divara, elə bil ki, əsir tutublar, düşmən əsiri tutublar. Deyəndə Qarabağ əliyəm, dayı da möhkəm vururdular, dayı da işgəncə vururdular. Elə bil ki, ermənidirlər, yezidlər, elə bil, düşmənidirlər, elə bil. Bütün qabırğalarım ağrıyır. Ambulans gəldi, həkimlər sağ olsunlar, iynə vurdular, ağrı keçici. Gecə, bilməm, saat neçə idi, küçəyə bıraxdılar, oradan taksi ilə evə sürünə-sürünə gəlmişəm. Sürünə-sürünə qalxmışam evə. Evdəkilər də halımı görüb qorxurlar, ağlayırlar körpə uşaqlar. Evdə qala bilmədim. Ambulans çağırdılar. Qabırğalarım, similərim ağrıyır. Xəstəxanaya gətirdi ambulans, sağ olsun həkimlər. İndi də həkimlər baxmırlar. Hansı xəstəxanaya gətirdilər sizə? Bura Simaş qalır, bura. Bir dənə Azərbaycanlı insanlardan xahiş eləyirəm ki, bu rejimə etiraz eləsinlər, bu haqsızlığa, oğrulara, quldurlara, bandit rejimə, yaltaq rejimə, şərəfsiz rejimə etiraz eləsinlər. Haqqımızı tələb eləsinlər, haqqımızı oğrayırlar. Xalqın varın, dövlətin, sərvətin talayırlar bunlar. Həkimlərə, müəllimlərə, nə bilim, Qarabağ qazilərinə, qəpi quruşla millətin başını alladırlar. Baxımsızlıqdır, ölkə yiyəsizliyidir, dərəbəyliyidir. Hamı özünü prezident hesab eləyir, hamı özünü bəy hesab eləyir, hamı özünü xan hesab eləyir. Xalqı sayan yoxdur, milləti sevən yoxdur, milləti aşağılayırlar. Azərbaycan xalqını yuxarıdan aşağı baxırlar. Amma o deyim ki, dünyanın heç bir ölkəsində heç bir diktator xalqa qalib gələ bilməyib. Xalq həmişə qalib çıxıb. Ona görə də bütün hamı birləşməlidir. Ancaq birlikdədir gücümüz. Qarabağı istəyirik, əzirlər bizi. Deyirlər, 27 ildən sonra əmir verəndə alarsız. Mən gözləmək istəmirəm. Mən buradan İlham Əliyevə eşitsin məni, bütün prezident aparatı. Mən sizdən qorxmuram, mən sizin polisimizdən, o faşist Gestapo polisimizdən qorxmuram, insanlara işgəncə verən. Deyirəm, Qarabağ əliliyəm, daha da pis döyürdülər. Ağzımı skoçlayıb, iki dənə arxadan qandal vurublar, qandallar əllərimi kəsir. Qışqırmağa qoymurlar, ağzımı skoçlayıb padvala soxublar. Padvalda ağrıyan yerlərimə dubinkaydan, nə bilim, yumruqla gözlərim qaralıb.
Nə ilə vururdular, təpi ilə, nə ilə oldu? Öldürürdülər məni. Öldürürdülər məni. Gözləyirlər rəis getsin. Rəis gedəndən sonra daha da pis döyürdülər. Kim nə istəyir, eləyir. Dizi üstə otuzdururdular. Alçaldırdılar. Deyirəm, Qarabağ əliliyəm. Yerdən siqeret getizdirirdilər. Külqabıya atızdırırdılar. Belə alçaq-alçaq hərəkətlər eləmək istəyirdilər. Diz üstə otuzdurmaq istəyirdilər. Tuvalətə aparmırlar. Dedilər, şalvarına batır. Alçaqlar alçalmaq istəyirlər adamı. Vətəndaşı alçalmaq istəyirlər. Bir insan kimi haqqımı tələb eləyirəm. Deyirəm, mən 20 ildir kirayələrdə qalıram. Qarabağımız işğalda. Məni eşitmir. Bələdiyyə yazılı surətdə vermişəm. Qəbul eləmir. İcra başçısı qəbul eləmir. Sosial Müdafiə Nazirliyinə dəfələrlə gedmişəm. Nə Səlim Müslümovun bu neçə ildə qəbuluna düşə bilmişik. Nə Sahil Babayevin ay başım, ay. Sahil Babayevin qəbuluna düşə bilmirəm. Dəfələrlə yazılı surətdə vermişəm. Müraciət eləmişəm. Polis tərəfində neçə nəfər işgəncə verirdi? Mehriban xanıma, vitse-prezidentə yazılı surətdə vermişəm teleqrammalar, məktublar neçə vaxtı. İlham Əliyevə ölkə başçısına yazılı surətdə teleqrammalar göndərirəm, məktublar göndərirəm. Heç bir cavab yoxdur. Sayan yoxdur. Deyirlər, müxalifətçisən. Allah buza şükür eləyin ki, müxalifətçiyik. Başqa cür, buna mübarizəni başqa cür aparmaq lazımdır, qardaşlar. Daha sərt olmaq lazımdır. Day, adam qalmadı mənə döyməsin orada. O qədər adam döyürdülər ki. Ülki formadaydılar. Yox, hamısı polis formasında. Serjant yoxsa zabit? Yox, bilmirəm, serjant, zabit, hamısı yumruqlayırdılar başıma başıma. Yerdə təpiliyirdilər. Söyüş söyürdülər, mən də söyüb cavablarımı verirdim. Təhqir edilər mən də. Amma alçalmaz istəmirəm mən. Əgər ölmə idisə, gedək vətən uğrunda öləyik. Gedək Qarabağın uğrunda öləyik. Gedək mübariz kimi öləyik orada. Erməni ilə qanımızı vətən uğrunda şəhid olaq. Layiqli, şərəfli öləyik də. Yoxsa ki, işgəncə verə-verə öldürürlər. Ay, qollarım ağrıyır bütün. Ayaqlarım, qabırqalarım, başım gizəllənir. Qusuram, qusum ağımıza, beynim ağrıyır. Bax, başımla. Xəstəxanada nə oldu? Göstəriş veriblər, xəstəxana qəbul eləmir. Xəstəxana deyir, heç nəyə yoxdur. Qabırqalarımın hamısı ağrıyır, bütün isalatım ağrıyır. Ay, mən heç kimlə şikayət eləmirəm. Mən şikayətim oldu ki, mən kömək eləsinlər, qabırqalarım ağrıyır, başım ağrıyır, gözlərim qaralır, beynim ağrıyır. Başımdan travma almışam, Qarabağ əliyəm, ikinci qrup. Ayağım şikəst, başım şikəst, böyrəklərim şikəstdir mənim. Böyrəklərimin ikisi də xəstədir. Çiynim, əlim, qolum, hamısı. Ay, ay, boğazım, boğurdular məni. Skotla ağzımı bağlayıb orada. Bir dənə polis polkovniki orada. Ay, ağzımı skotla bağlayıb döyürdülər. İşgəncə verirdilər. Padvalda aparıb gözləyirdilər ki, gecə rəis getsin. Rəis gedən kimi padvala soxdular, döyürdülər. Padvalda da döyürdülər. O qədər döyürdülər ki, diz üstə deyirdilər, otur diz üstə. Üzü divara diz üstə otuzdururdular, alçaldırdılar. Alçaqlar. İndi mən də sual verirəm də. Əli qandallı, əli bağlı adamı döymək hansı ölkənin polisində yaraşır. Özləri də deyirlər ki, biz çiynimizdə vasmi daşıyırıq. Oğrudurlar bunlar. Bunlar quldurdurlar. Bunlar bilmirlər şərəf nədir. Polis nədir, vəzifə bilmirlər nədir. Bunlar bilmirlər. Bunlar ümumi polisin adına ləkədirlər. Üç rəyli dövlətin, bayrağın, qeyribin, xalqa ləkədirlər bu polis rejimi. Nə vaxta kimi milləti polis
rejimi ilə saxlayacaqlar. İstefa istəyirəm, rədd olsun belə rejim.